Azərbaycan son siyasi tarixində iki önəmli hadisə baş verib. Bir, 30 noyabr dövbə səhət xidmətinə məxsus helikopter qəzaya uğradı və nəticədə 14 şəhidimiz oldu və onun ardınca 1 dekabrda gənclər Salih Rüstəmlinin həbsinə etiraz olaraq dinç və sivil qaydada aksiya keçirdi. Hökumət şəhid qədri bilsəydi, onların dəfni mərasiminə qatılardı. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı siyasətçi Ruslan İzzətli deyib. Siyasətçi bu qədər yüksək rütbəli zabitin şəhid olmasına görə ölkədə matəm elan olunmalı olduğunu bildirib. Hər iki hadisə diqqət edin, hər iki hadisədə hökumətin əleyhinə çevrilib. 30 noyabr helikopter qəzası, hakimiyyət ilkin heç bir rəsmi informasiya verilmədi. Cəmiyyətdə müxtəlif versiyalar dolaşmağa başladı. Kimisi iddia etdi ki, bunu hansı bir xarici dövlət edib bu qəzanı. Müxtəlif suallar yarandı ki, niyə 14 nəfər eyni helikopterdə aparılır, niyə yüksək rütbəli zabitlər hamısı bir helikopterdir, müxtəlif versiyalar oldu. Və hökumət heç bir rəsmi açıqlama ilkin dönəmdə vermədiyinə görə bütün versiyaların yaşama hüququ yarandı. Nə baş verdi? Baş prokuror Kamran Əliyev açıqlama verdi ki, bu hadisəni siyasi don geyindirənlər tərəfimizdən ən böyük cəzalanacaq. Hökumət öncə düşünməlidir ki, niyə cəmiyyətdə bu cür suallar yaranır? Helikopter qəzasında müxtəlif versiyalar ortaya çıxır. Əgər sən açıqlama verməyəcəksənsə və cəmiyyətə doğru dürüst informasiya verməyəcəksən, təbii ki, cəmiyyətdə müxtəlif versiyalar və müxtəlif iddialar dolaşacaq. Və bu hadisə hökumətin əleyhinə çevrildi. Çünki cəmiyyətdə ondan sonra nə baş verdi? Niyə matəm elan edilmir? Və hökumət rəsmiləri ümumiyyətlə dəfn mərasimində görülmədi. Təbii ki, bir dənə dövlət səhət xidmətinin rəhbəri Elçin Quliyev oradaydı. O da təbii ki, orada olmalıdır, çünki cavabdeh şəxsdir. Onun zabitləri şəhid. Hökumətə nəinki prezident, heç onun köməkçisi belə dəfn mərasiminə qatılmadı. Və matəm elan edilmədi. Sonra gəlirib 1 dekabr gənclər dinç və sivil qaydada aksiya keçirir. Təxminən bir 50-yə yaxın şəxs saxlanılır və sonra mətbuatdan öyrənilir ki, bir çox gənclər saxlanan şəxslər sərbəst buraxılır. Bakıda və ölkənin bir çox şəhərlərinə aparılıb sərbəst buraxılırlar və bir neçə şəxsə Tofiq Yaqubludur, Paşa Dadaşzadədir və bir neçə şəxslər şəkillər yayırlar ki, polis bölmələrində bunlara qarşı işgəncə edilir. Və bu hadisə də hökumətin əleyhinə çevrilir. Bu 30 noyabr və 1 dekabr hadisəsi hökumətin əleyhinə çevrilir və sonra hökumətə yaxın partiyalar və papadan çox katolik olmaq istəyənlər başlayır təbliğat aparmağa. Şəhidimiz var, niyə aksiya edirsiniz? Bir tezis budur və bu işgəncəyə, bu zorakılığa sanki şəhidlərlə pərdələmək istəyirlər. İkinci versiya yaranır ki, hansısa paqon sistemi var bu ölkədə, kimlərsə prezidentə və onun komandasına qarşı sabotaj işlədir. Öncə gələn birinci versiya, şəhidlər məsələsində. Mən video çıxışımda dedim ki, zorakılıq siyasətinizi şəhidlərlə pərdələməyin. Əgər siz şəhid qiyməti bilsəydiniz, 14 şəhidin dəfninə qatılardı bu hökumət, qatılmadı. Ən azı bir 3 gün matəm elan edilərdi, çünki azacıq hərbi savada olanlar bilir ki, bir polkovnikin, bir mayorun, bir kapitanın ölməsi ölkəyə hansı hərbiyə hansı zərbəni vurur. Çünki bir polkovnik yetişdirmək üçün hərbi sistem ən azı 15-17 il zamanı ayırır. Burada görürük ki, hökumətin şəhidlərə münasibəti ortadadır. Bunun üzərindən aksiya keçirənləri tənqid etmək olmaz. İkinci aksiya edənlərin kimə görə çıxmışdı küçələrə etiraz edildi? Qarabağ qazisi Salih Rüstəmli. Yəni bu adam 1-ci Qarabağ savaşında döyüşüb və icra başçısı olaraq döyüşüb. Buranı da xüsusilə diqqət etmək lazımdır. Bugün 2-ci Qarabağ müharibəsinin iştirakçılarına baxsanız, nəinki icra başçısı, onun oğlu belə gedib Qarabağda döyüşməyib. Salih Rüstəmli bunun üçün bugünkü gənclər və gələcək nəsillər böyük bir örnəkdir. Bir məmur olaraq ölkənin ərazi bütövlüyü və suverenliyi üçün gedib bir əsgər olaraq döyüşüb. Və ora çıxan insanlar da elə Qarabağ qayısı müdafiətini çıxmışdı.